Size 9. mikrorayonda yukarı 9'da öz evimi təqdim edirəm. Bura evin şəxsi stayankasıdır. 3 maşınlı öz şəxsi stayankasıdır. Hər bir şey sənədli, kupçalı. Bura evin girişidir. Əlavə qaraj qoyanlar için. Bu yoldan qaraja girişdir. Maşın girişidir. Neçə kvadratdır burada? 5'in 6'ya. 5 enidir garajın, 6 uzunluğu. Bu eve girişdir. Bəli, bu garajdan eve girişdir. Hazırda eve daxil olub həyətə. Basenin 8 metre uzunluğu. Basenin yanında yeraltı içmeli su baseni de var. 20 metre içmeli su basenidir bura. Bura kapalı. Kapalında da basen çinmeye de 8 uzunluğu çinmeye basenin 3'de enidir. Ən dik yerdədir. Möhtəşəm mənzərə. Gözəl. Axşamlar. Gözəl. Meyvə ağaclarıdır. Hamısı hər cür meyvə nədir, nə meyvə istəsin. Təmizdir. Dağın başında da, ən dik yerdədir. Həyat kuxuna, bura həyat kuxunasıdır. Aşağısındakı axran otağıdır. Katelinizat hamısı otağla üzbəüzdür. İstibdən aşağı yol gedir. Bağa. Bağa. Bu bizim bağa çıxışdır. Burada kebabxana, hər bir şey. Bu bizim bağımızdır, meyvə ağacları. Armutluğla keç. Gilas, nar, armud, alma nə istəsən. Nə meyvələr istəsən. Armutlar yetişib sezonudur. Biz aşağıya kadar, yol kalığı kadar bağdı. Bizim de taş işleri bu bağın yaranmağına, bu kayalığına. Güzelliğe bak. Gördüyünüz gibi bu evin koridorudur. Burada nerdivan. Hamısı el işleridir. Şabalıqdan yorulub. Burçun aerobota. Yok. Geçen kokuya. Kapılar görürsünüz. Hamısı el işleridir. Karı olmalıdır. Hamısı burçun işleri yorulub. Bura bizim kokunadır. Kokunanın razmeri 28-30 kvadrat, 4'ün 7'ye deyə 8'e, 4'ün 7'ye olmalıdır, 28 kvadrat kuknamız. Kuknadan çölə olan mənzərə.
Peki. Ha, biz keçirik indi. Birinci mertəbədə böyük bir otaq. 5'in 6'ya. 30 kvadratdır. Bu otaq 30 kvadratdır. Spalya otaq kimdə gedir, nətər. Bununla yan yana qaracıdan evə giriş qapısıdır. Ama koridordan qaraca girişdir. Hal-hazırda biz yoldan da qaracı çəkmişdik. İndi keçirik. Birinci mərtəbədə. İtalyanski kafirin işləri bu vaxt. Bu bizim hamam. Birinci mərtəbənin uşaqı. Bura Ruskaya banya. Parilkasıdır bunun. Lif ağacından yığılıb. Bütün. Şey kışta lezzet verir. Sonra ağacın içine bak, lipanın. Temiz lipadan yığılır. Kalkırız ikinci mertebeye. Sağa giriş bir spalya. Bunu səhv eləmirəmsə bu spalya 20 kvadrat olmalı. 22 kvadrat belə. Çox böyükdür. Çıxır koridorla. Buranın tuvalet vannası. Bu uşaqların otağı detski 30 kvadrat metr, 5 eni, 6 uzunu. Burası zaldı. Zal da 30 kvadratdı. 5'in 6'ya. Hal hazırda zalda gördüğünüz həqiqi kamindir. Nasta yaşı. Yani bütün kuşu orada ot qalanır, kabab olunur. Bu həqiqi kamindir burada. Yani bəzək için yox, istifadə olunur. Bütün kuşu burada uşaqlar kabab edirlər özləri için. İstifadə olunan kamindir. Bunun da mənzərəsi qabağa baxır. Bura pıra çəkildi. Bura xırda bir balkon. Balkondan her şey burada yuvulur, ütülenir, adlenir yerdir.
Tedriben 25 kvadratlı prasisli. Burada ütülenir, vurulur şkaf kupeye. Yani evin bir prasisliniz var özünün. Geçirik. Burada bir spalnidir. Spalnidə çox böyükdür. Bir neta 20 kvadrat olar belə. İndi ikinci mərtəbədə 5 dənə 4 spalni sayılır. İkinci mərtəbədə 4 otaqdır. Qalxırıq üçüncü mərtəbəyə. Burası partimli zaldı. Yani her bir şey burada var. Mini kuknası, her bir şeyi. Nastolni tenis, bilyard. Burası 4 metrelik. Stol, stol da 16 nəfər. Stoykasız yığılıb. Buranın sayısı nə qədərdir? Təmiz 13-12-yədir də belə. Nə qədər onun? Umumi kreşa 4 metrədir. 3.50 təmiz kreşanın hündürlüyüdür. 3.5 təmiz yerdən. Yuxarıda da 1 metrə silişli metrə yarım var. Kreşəyə çıxış var. Gəzirsən, baxırsan, nəzarət edirsən hər bir şey. Evin umumi qiyməti, yəni yolda gördüyünüz stayankanı da evin üstündə verirəm. Qiymət deyək ki 700 min manatdır. Ciddi olarsa hər şey danışıqda nəzərə alınır və burada barterdə nəzərdə tutulur. Kvartira məsələn ola bilər, bir hissəsi pul, bir hissəsi kvartira. Çünki onsuz da mən kvartira alacağım, fərq etməz. Belə. Oldu, təşəkkür edirik. Sağ olun, çox sağ olun. Sizinlə danışan evin yiyəsidir, sahibidir.